Hacıqabıl rayonunda yerləşən Qədir Xum restoranında restoranın ərazisində insanların istirahət edib qidalandığı yerin demək olar ki, düz 2-3 metr yaxınlığında xüsusi təmiz göldə ölü balıqlardan tutmuş ölü ördəyə qədər rast gəlmək olar. Hələ bu azmış kimi gölə restoranın kanalizasiyasını və tullantı su axıdılır. Azərbaycan reallığına video göndərən şikayətçinin sözlərinə görə restoranda göldə olan heyvanlar, quşlar hamısı ölür. Səbəbi isə gölə kanalizasiyanın axıdılmasıdır. Göl tullantı əşyalarla zibillənib. Bu da restorana gələn müştərilərin sağlamlığı üçün böyük təhlükədir. Üstəlik heyvan haqları açıq-aşkar məhv edilir. Gigiyenik qaydalar pozulur deyə məlumatda qeyd olunur. Ümidvarıq ki, söz gedən xoşa gəlməz mənzərə haqqında aidiyyatı qurumlar tez zamanda tədbirlərini görəcəklər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Qədirxumda balıqlar, heyvanlar, quşlar, ördəklər ölür hamısı. Bu da kanalizasiyanın buraxmasıdır. Ölürlər hamısı. Zibillikdir, zibillikdir.